Salam İslam, hər vaxtın xeyir. Bəli, bildiyimiz kimi artıq Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsindəki ekoaksiyanın 123-cü günündəyik. Qeyd eləmək istəyirəm ki, bugün də digər günlərdə olduğu kimi səhər saatlarından etibarən bu yoldan avtomobillər keçid edib. Təxminən yarım saat bundan əvvəl Beynəlxalq Qızılxaç Komitəsinə məxsus 6 avtomobildən ibarət karvan bura həm yük, həm də minik maşınlar daxildir. Xankəndidən üzü Laçın istiqamətinə keçid etdi və aksiya iştirakçıları da bu avtomobillərin maneəsiz keçidinə belə deyək lazımi şərait yaratdılar. Yolun hərəkət hissəsindən kənara çəkildilər və nəqliyyat vasitələri öz hərəkətlərini rahat şəkildə davam etdirə bildilər. Qeyd eləmək istəyirəm ki, aksiyanın artıq 123-cü günündəyik. Düz 123 gündür ki, bizim könüllü gənclər, ekofəallar Rusiya sülh məramlı qüvvələrinin müvəqqəti nəzarəti altında olan ərazilərimizdə ermənilərin qeyri-qanuni olaraq təbii sərvətlərimizi talan və istismar etməsinə qarşı aksiya keçirirlər və dərhal bu talançılığın, istismarın dayandırılmasını tələb edirlər. Ən böyük tələblərdən birisi odur ki, bizim mütəxəssislərimizin həmin ərazilərdə monitorinqlərinin təşkil üçün şərait yaradılsın. Təəssüf ki, 23 gün keçməsinə baxmayaraq, hələ də biz sizə ekoaktivistlərin tələbləri yerinə yetirildi xəbərini verə bilmirik. Lakin bu onlarda belə dehrut düşkünlüyü yaratmır. Onlar ilk gün mübarizəyə hansı əzimkarlıqla, qətiyyətlə başlamışlarsa, bugün də 123-cü gündə öz mübarizələrini eyni əzimkarlıqla davam etdirirlər və bildirirlər ki, nə vaxta qədər onların bütün tələbləri yerinə yetirilməyib, o vaxta qədər də onlar bu ərazidə, yəni Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində öz humanitar ekoloji aksiyalarına davam edəcəklər.